Qarabağ son vaxtlar yeni müqaviləsi ilə gündəm olan Andrey Lunyovla bağlı qərarını verdi. Klub sözləşməsi iyunun sonuna dək olan 32 yaşlı Rusiyalı qapçı ilə yollarını ayırdı. Transfer bazarında daim doğru seçimlər edən Ağdam təmsilçisi artıq yeni qolkiper axtarışındadır. Düşünürəm ki, Lunyovu itirmək doğru qərar deyildi və futbolçunun o qədər də fantastik məbləğ tələb etdiyini də deyə bilmərik. Əslində, o səviyyəli futbolçu üçün və ümumiyyətlə qapının bir nömrəsi üçün və Qarabağ kimi klub olduğunu nəzərə alsaq, kifayət qədər normal maaş tələb edirdi və Qarabağ məncə bunu ödəməli idi. Lunyov özü də məncə qalmaq istəyərdi, bir qədər maaş artımı istəyirdi və etiraf eləyək ki, o səviyyə qapçı üçün hazırki məbləğdən 1-2 qat çox məbləğ vermək belə olardı. Komandanın mənə görə Şeyç və Begoviçdən sonra ən yaxşı tapıntısı məhz Lunyov idi. Lunyovun çıxışı ötən mövsüm ərzində zaman-zaman həm futbol sevərlər, həm də mütəxəssislər tərəfindən tənqid olunurdu. Azərbaycan çempionatında uğurlu qurtarışları ilə diqqət çəkən təcrübəli oyunçu Avrokuboklarda bəzən inamsız təsir bağışlayırdı. Mən deyərdim ki, ən zəif mövqeyi qapı xəttidir, bizdə problem idi. Həqiqətən, yəni Bavriliqa oynandı, özünü göstərdi. Buna əvvəlcədə həmişə söyləmişəm ki, Lunyov Qarabağ səviyyəsində qapısı deyil. Lunyovun o axırıncı barədə qızın olan momentlərini topları çatmaqdır, topları çıxartmaqdır, topları reaksiya verməkdir. Həmin şeylər Şahridin olsaydı və mən deyərdim ki, inandırım, əmin də eləyə bilərdim ki, Şahridin həmin topları çıxardacaqdı. Ona görə yəni mənim üçün Şahridin Lunyovdan güclüdür. Açıq şəkildə deyirəm onu və mənə görə də Lunyovun gedişi üz-üzü bir şeydir. Andrey Lunyovun Qarabağdan gedişini ciddi itki kimi qiymətləndirmək olmaz. Çünki geridə qalan illər ərzində Qarabağın skautları və ümumilikdə klub özünü elə formalaşdırıb ki, istənilən gedən futbolçunun yerinə daha keyfiyyətli, daha yüksək bacarıqlara malik olan oyuncular gətirməyi bacarırlar. Şahrutdin Məhəmmədəliyevin Qarabağa qayıdışı barədə xəbərlər dərc olunur. Bu xəbərlər Şahrutdinin Türkiyə çempionatında çıxış etdiyi müddətdə məvacib almaq baxımından çətinliklərlə üzləşdiyi fonunda yayılıb, amma düşünürəm ki, belə bir hadisə baş verməyəcək və Qarabağ daha güclü və daha yaxşı keyfiyyətlərə malik yeni bir qapçı ilə heyətini gücləndirəcək. Sözsüz ki, Andrey Lunyovun gedişi Qarabağa ciddi təsir etməyəcək. Köhlən atlar uzun illər komandanın qapısını qoruyan Şahrutdin Məhəmmədəliyevin gedişindən sonra həm ölkə futbolu, həm də klub tarixində yeni səhifə açaraq Avropa Liqasının 8-1 final mərhələsinə də irəliləyə bildilər. Bu yüzdən rəhbərliyin yenidən doğru seçim edərək qapını daha da güclü futbolçuya həvalə edəcəyi şübhə doğurmur. Geridə qalan mövsümdə Qarabağın uğurlarında vacib rol oynayan Leandro Andrade klubdan getməyə yaxındır. 24 yaşlı futbolçu Beşiktaş komandasının transfer hədəfidir. Bildirilir ki, İstanbul nəhəngi Leandroya görə köhlən atlara 4 milyon avro ödəyəcək. Son xəbərlərə görə tərəflər arasında danışıqlar davam edir və tezliklə yekun razılıq əldə olunacaq. Qeyd edək ki, müqaviləsi 2027-ci ilə qədər olan Andrade 2022-ci ildən Ağdam təmsilçisinin şərəfini qoruyur. Heyətin vacib üzvlərindən olan yarım müdafiəçini Qarabağ 250 min avroya Bolqarıstanın Çernomore klubundan transfer edib. Azərbaycan kollektivində olduğu müddətdə 108 maçda iştirak edən Leandro 27 qol və 40 asistlə yadda qalıb. Əlavə edək ki, Qarabağla 3 dəfə Premier Liqanın qızıl medallarına yiyələnən Cabo Verdeli futbolçu 2 dəfə ölkə kubokunda qələbə qazanıb. Millimizin üzvü Mahir Emreli yenidən ölkəmizdə çıxış edə bilər. Müqavilə ilə Dinamo Zagrebə məxsus olan 26 yaşlı forvard Sabah klubunun diqqət mərkəzindədir. Belə ki, yeni mövsümdə ölkəmizi Konfrans Liqasında təmsil edəcək bayquşlar hücum xəttini gücləndirməyi planlaşdırır. Onların əsas hədəfi isə məhz Mahirdir. Oyunçunun Dinamonun baş məşqçisi Sergey Yakirovicin növbəti mövsüm üçün planlarına daxil olmaması bu transferin reallaşmasına kömək edə bilər. İddia olunur ki, futbolçu özü də Xorvatiya təmsilçisində qalmağa müsbət yanaşmır. Qeyd edək ki, Bakı klubunun yetirməsi olan Mahir Emreli karyerası ərzində ölkəmizin Qarabağ, Polşanın Legia və Türkiyənin Konya spor kollektivlərində top qovub. 2022-ci ildən Dinamo Zagrebin formasını geyinən Emreli cəmi 47 maçda meydana çıxıb və 10 gol vurub. Klubla 3 dəfə Xorvatiya çempionatını qazanan Mahir ölkə kuboku və super kubokunda qalib gəlib. Əlavə edək ki, yerli mediada yayılan məlumata görə
Mahir Emreli Neftçi klubunun da maraq dairəsindədir.